Kanal önce gönderilen bu görüntüler iyulun 12'sinde şehit olmuş Elşad Məmmədovun yas mərasimindəndir. Bildirək ki, Elşad Məmmədov Tovuz rayonunun Ağdam kəndində torpağa tapşırılıb. لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وعلى محمد الله شهد من يرشد دمر ما كان شهد ترمزه رحمه الله سيد روح الله رشاد الله سيد